Salam, hər vaxtınız xeyirli olsun dəyərli izləyicilər. Bu gün sizlərə Nərimanov rayonunda Qarabağ küçəsində yerləşən bir otaqdan iki otağa düzəlmə bir mənzil təqdim edirəm. Mənzilin 55 kvadrat sahəsi var, 9-cu mərtəbədə yerləşir, kupçalı bir mənzildir. Mənzilin təmiri olduqca unikal və gözəl təmiri var. Ümumilikdə mənzilin sahəsi də, təmiri də tam olaraq ideal səviyyədədir. Sahədən mümkün qədər ideal formada istifadə olunub. Bunu video boyunca siz özünüz də müşahidə edəcəksiniz. Gördüyünüz kimi qonaq otağı bu hissədə yerləşir. Burada isə yataq otağı və burada mənzilin ümumi sanitar qovşağı və giriş qapısı. İndi isə mənzillə ümumilikdə tanış olaq. Başlayaq mənzilin qonaq otağı hissəsindən. Mənzil tam əşyalı və texnikalıdır. Gördüyünüz kimi qonaq otağının da bütün əşya və avadanlıqları quraşdırılıb. İstər televizoru, istər pərdələr və ya mətbəx texnikaları, divan, kreslo, hər bir şey tam olaraq yerləşdirilib. Burada bircə köçüb yaşamaq qalıb. Mənzilin təmirində də olduqca yüksək keyfiyyətli materiallardan istifadə olunub. Bunu əyani gəlib baxan müştərilər də özləri şahid olacaqlar. Mənzilin əşya və aksesuar seçimləri olduqca uğurlu alınıb. Gördüyünüz kimi qara kondisioner, burada TV stand bölgə. Ümumiyyətcə bu mənzildə seçilən hər bir şey ən xırdalıqlarına qədər düşünülmüş əşya və aksesuarlarla təmin olunub. Belə, siz hal-hazırda qonaq otağını gördünüz. İndi isə keçid eləmək istəyirəm mənzilin yataq otağına. Bura isə mənzilin yataq otağı hissəsidir. Gördüyünüz kimi yataq otağı da bütün əşya və avadanlıqlarla təmin olunub. Televizorda TV, bu hissədə belə bir gözəl yataq başlığı. Burada divar içi qardırop quraşdırılıb. Hal-hazırda sizə TV stand bölgəni və makyaj masası üçün nəzərdə tutulan yeri göstərməyə çalışıram. İndi isə keçid eləyək mənzilimizin ümumi sanitar qovşağına. Sanitar qovşağında da planlama bu hissədə duş kabina belə bir formada yığılıb. Gördüyünüz kimi bura belə bir güzgülü, işıqlı bir güzgü və aşağısında belə bir ölçüyə malik maydadır və unitaz bu hissədə quraşdırılıb. Gördüyünüz kimi tam olaraq genişlikdir. Ərazidən maksimum dərəcədə uğurlu istifadə olunmağa çalışılıb. Belə, indi isə mənzilimizin qiyməti ilə də sizi tanış eləyim. 55 kvadrat metr sahəsi olan bu mənzil 240 min manata satışa təklif olunur. Real alıcıya endirim olunacaq. Qeyd eləyim yenə də mənzil tam çıxarışlıdır, ipotekaya yararlıdır. Maraqlanan şəxslər bizimlə əlaqə saxlasın. Sağ olun, gələn görüşlərdə görüşənədək.